Hiçbir təyyarə, heç bir gəmi insanı özünü özündən uzaqlaşdıra bilməz. Lap dünyanın o başına getsən də, öz keçmişindən ayrıla bilməzsən. Hərdən mənə elə gəlir ki, aradan 100 il keçib. Hərdən deyə bilirəm ki, hər şey dünən olub. İdman gimnastikadan başlayır verilişdən bu dəfəki qonağı xalq artisti Fəxrəddin Manafovdur. Sevilib seçilən sənətkar Milli Gimnastika Arenasına gələrək suallarımıza cavab verdi. Hələ bizim yerədən əvvəl təxminən 4-5-ci əsrdə yaşayan qədim Yunan filosofu Platon demişdi ki, ilahilər tərəfdən insanlara iki gözəl sənət bəxş edilib. Gimnastika və musiqi. Gimnastikaya özəl münasibət bəsləyən xalq artisti idmanın bu növünün Azərbaycanda inkişafda olduğunu söylədi. Azərbaycan gimnastikası son 15 il ərzində sözünü dünya gimnastikası arenasında yüksək səviyyədə deyə bilib. Azərbaycan gimnastikasının inkişafı, zirvələrə qalxması, sonra dünyada güclər arasında daxil olması artıq özü Azərbaycanda gimnastikanın yüksək səviyyədə olmasından bəhs edir. Bu yüksəkliyin də tanınmaz bir səbəbi var. Azərbaycan Gimnastika Federasiyasının önündə duran güclü təşkilatçı, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyev. Məhz Mehriban xanımın yüksək təşkilatçılıq bacarığı səviyyəsində bizim gimnastikada peşəkar mütəxəssislər çalışır və nəticədir ki, təbii ki, göz qabağındadır. Artıq bu il, yəni 2018-ci ilin yanvar ayının birindən Azərbaycan gimnastikası belə deyək də böyük tarixə düşüb. Çünki Avropa Gimnastika Federasiyasının rəhbəri, prezidenti bizim Fərid Qəhəbov seçilib və bu hədsiz qürur verici və sonsuz sevindirici bir haldır. Bəs görəsən, gimnastika Fəxrəddin Manafov üçün nədir? Gimnastika mənim üçün həm tamaşadır, bir incəsənət növü, estetika daşıyıcısı. Mən onu bir tamaşaçı kimi seyr eləyib, zövq alacağım bir, belə deyək də, bir şoudur. Həmçinin gimnastika mənim üçün əlbəttə ki, real fiziki bir məşğuliyyətdir. İllərdir ki, mən hər səhərimi təxminən 1 saat 20 dəqiqə, 1 saat yarımlıq gimnastika ilə başlayıram və həftə ərzində olur 3-4 dəfə idman zalına gedirəm, təkrar edirəm. Əlbəttə ki, mənim üçün idman gimnastikadan başlayır. Sonda qonağımız ənənəyə uyğun olaraq 3 sual ünvanladı. Bu suallara ilk və doğru cavab verən tamaşaçılarımız Azərbaycan Gimnastika Federasiyasından xatirə hədiyyəsi qazanacaq. Bədii gimnastika üzrə ilk Olimpiya çempionu kimdir? İdman gimnastikadan başlayır verilişi nə vaxtdan efirdədir? Cari Olimpiya mövsümündə bədii gimnastika üzrə ölkəmizdən neçə beynəlxalq dərəcəli hakim var? Cavabları Gimnastika Federasiyasının rəsmi Instagram səhifəsinin şərh bölümünə yaza bilərsiniz. İdman gimnastikadan başlayır.